Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda belə bir 2 otaqlı imiş satışa çıxıb. Tam təmirlidir, 2 otaqlıdır. Həyəti yoxdur. Qiyməti 22 min manatdır, real alıcılara indirim olacaq. İndi evin içini tanış edəcəm sizi. Daxil oluq evə. Bu dəhlizidir evin. Bura mətbəxidir. Bura evin sanuzeli. Bu evin bir otağı. Gördüyünüz kimi tam təmir olunub. İndi ikinci otağını tanış edəcəm sizi. Bu da evin ikinci otağı. Bu evin qiyməti dediyim kimi 22 min manatdır, 2 otaqlıdır. Real alıcılara indirim olacaq. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.